Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugün mən kartoflu blinçik hazırlamaq istəyirəm. Bunun üçün kartofu öncədən bişirib hazırlamışam. Kartofun qabığını soymuşam, suda qaynatmışam və kartof əzənlə əzmişəm, hazır vəziyyətdədir. Kartoflu blinçiki hazırlamaq üçün mən indi bura bir yumurta əlavə edəcəm. Buz əlavə edirəm. Qara istiot. Bir az çay sodası. Bunları qarışdırıram. İndi mən bura un əlavə edirəm və bundan kartofla xəmir yoğuracam. Apardığı qədər un əlavə edəcəm. Yenə un lazımdır. Və indi bunu əlimlə yoğuracam. Kartoşkalı blinçikin hazırlanması üçün mən 2 böyük kartof və 2 stəkana yaxın un istifadə etdim. Bu blinçikin reseptini videomun alt bölümündə qeyd etmişəm. Artıq xəmirimiz hazırdır. Üzərinə bir dəsmal qoyuram. Qoyuram haradasa bir 10 dəqiqə dinlənsin. Artıq xəmirim dinləndi. İndi mən bunu 4 hissəyə bölürəm. Və kündələ edirəm. Belə kündələr edirəm. Hazırladığım kündələrdən birini yayıram. Belə yaydıqdan sonra indi qızmar tavada yağsız iki üzünü qızardacaq. Birinci ki qızmar tavaya qoymuşam. Bir üzü qızarsın, çevirəcəm, o bir üzü də qızarsın. İndi birinci ki çevirirəm o bir üzünə. Gördüyünüz kimi bir üzü çox qəşək qızarıb. İndi o bir üzü də qızardıqdan sonra birinciklərin hamısını kərə yağına yağlayacaq. Birinci ki pişib, indi bunu isti-isti kərə yağı sürtürəm hər yerinə. Bütün blinçikləri belə bişirirəm və bol-bol kərə yağından sürtüb üst-üstə yığacam. Blinçiklərin hamısını bişirdim. Üst-üstə yığmışam, kərə yağı sürtmüşəm aralarına. İndi mən bunu kəsib sizə göstərmək istəyirəm ki, blinçiklər necə alınıb. Gördüyünüz kimi belə gözəl, ləzzətli blinçiklər alınıb. Nuş olsun. Əgər videomu bəyəndinizsə, paylaşmağı, like etməyi və kanalıma abunə olmağı unutmayın.